kanalımıza müraciət edən Nəriman Qarayev və Allahverdi Qafarov bildirirlər ki, onlar Fərhad Əhmədov adlı iş adamına məxsus obyektlərdə tikinti təmir üzrə çalışıblar. Lakin onlarla birlikdə sözü gedən obyektlərdə işləyən heç bir şəxsin əmək haqqı ödənilməyib. Vətəndaşların sözlərinə görə 3 ildir ki, Fərhad Əhmədovun şirkətlərinə, nümayəndələrinə və şəxsinə dəfələrlə müraciət etsələr də məsələ həllini tapmayıb. Təfərrüatlar video reportajda. Mən Qarayev Nəriman Rəşidoğlu, 1974-cü il doğumluyam. Rezident Az İnşaat Platformasının, Rezident Az İnformasiya Platformasının və MOD, Milli Orduya Dəstək Məntəqəsinin təsisçisiyəm. Demək, bizim problemimiz nədən ibarətdir? 2017-ci ilin noyabr ayından 2019-cu ilin aprel ayına qədər İsmaili rayonunun Kürdmaşı və Göyçay rayonunun Potu kəndində Rusiyalı iş adamı, milyarder Fərhad Əhmədov məxsus obyektlərdə tikinti, təmir işlərinə memar nəzarətçi kimi, yəni rus dilində desək, avtoski nadzor, memar nəzarəti kimi cəlb olunmuşam və mənim daha əvvəl əməkdaşlıq elədiyim müxtəlif şirkətlər və briqadalar həmin əraziyə cəlb edilərək orada təmir tikinti işlərini yerinə yetiriblər. Təmir tikinti işləri başa çatandan sonra Fərhad Əhmədov o işə cəlb olunmuş insanlara ödəniş etməkdən imtina edib, o insanlarla Fərhad Əhmədovun arasında təxminən 300 min ABŞ dolları həcmində borc yaranıbdı və bugünkü günə qədər də Fərhad Əhmədov həmin o borcu ödəmək istəmir. Yəni məsələnin kökündə əsas problem budur. Baxmayaraq ki, bu dövr ərzində Fərhad Əhmədov 4 dəfə yerli audit çağırıbdı, yoxlamalar aparıbdı, yenə məsələ həllini tapmayıb və axırıncı dəfə Rusiyadan özü yenə audit yoxlama gətirib, onlar da yoxlama aparandan sonra hal-hazırda iddia olunan məbləği təsdiq etmişlər ki, həqiqətən də Fərhad Əhmədovun o insanlara 300 bin dollar borcu var. Müxtəlif vaxtlarda Fərhad Əhmədovun özünə, nümayəndələrinə və şirkətlərinə müraciət etməyimizə baxmayaraq, 3 ildir məsələ həll olunmamış olaraq qalır. Biz də çıxış yolu olaraq belə qərarə gəldik ki, bu məsələni mətbuatda ictimaiyyətləndirək və Fərhad Əhmədovun həqiqətən də kim olduğunu, niyə haqq kəsdiyini bir ictimaiyyətə çatdıraq və mümkünsə onun da nümayəndələri gəlsin, bərabər oturaq, canlı efirdə müzakirəmizi aparaq, səhvin kimdə olduğunu müəyyən edək və bu məsələ bir dəfəlik yekun həllini tapsın. Bizim şikayətlərimiz bundan ibarətdir. Rəsmi dövlət qurumlarına müraciət eləmişik, Daxili İşlər Nazirinə müraciət eləmişik, sağ olsun Daxili İşlər Naziri müraciət elədiyimiz qurumların içində ən operativi Daxili İşlər Naziridir. Çağırıblar bizim o zərər çəkənləri, əməkdaşları hamısını çağırıb, onlardan bir-bir izahatlarını alıblar. Lakin məsələ hələ də öz həllini tapmayıb. Hər halda indi onlar məsələni araşdırırlar. Yəqin ki, yaxın vaxtlarda hansısa bir nəticə əldə eləyərik. Bu 3 ildə haralara müraciət edirik? Bu 3 ildə Göyçay rayonu icra hakimiyyətinə, İsmaili rayonu icra hakimiyyətinə, Daxili İşlər Nazirinə, Azərbaycan Respublikasının prokurorluğuna və müxtəlif rəsmi qurumlara müraciət eləmişik. Müxtəlif vaxtlarda müxtəlif cavablar gəlir. Cavabların böyük əksəriyyəti iş nəzarətimizdədir və baxılır deyə cavablar gəlibdir. Biz də indi həmin məsələnin nə vaxt baxılıb yekunlaşacağını gözləyirik. Bu yaxınlarda təxminən bir həftə 10 gün bundan əvvəl Fərhad Əhmədova məxsus Aznar Qapalı Səhmdar Cəmiyyətinin törəməli şirkəti olan kənd MMC nümayəndələri İsmaili rayon Kütmaşı kəndində olan və Fərhad Əhmədovun obyektlərində fəhlə usta kimi işləmiş insanları şirkətə cəlb eləyib, onlardan əvvəlcədən hazırlanmış mətnlərə imzalatdırıb, müəyyən bir məbləğdə onlara pul vermişlər. Təxminən 300 min dolların haradasa 50-60-70 bin dolları məbləğində o insanlara pullar verib, o sənədlərə imza atırıblar və sənədlərdə də biz kütləvi informasiya vasitələrinə də müraciət etmişik. Çox böyük saxtakarlıqlar var, orada şərləmə olayları var və bu məqsədlə də bu şərləmə və saxtakarlıq olduğuna görə biz bir daha kütləvi informasiya vasitələri ilə cəmiyyətə və rəsmi dövlət qurumlarına müraciət edərək bildiririk ki, Fərhad Əhmədov və onun şirkətləri və nümayəndələrinin
bu sahtekarlık ve şerleme kampanyasına dur desinler. Çok ciddi şerlemelerdi, çok ciddi sahtekarlıklardı. Ve ben böyle düşünürüm ki, bu cür şerleme ve bu cür sahtekarlığa giden insanlar daha sonraki etapta şahsime ve orada adları qeyd olunan zərər çekmişlerin hayatlarına da her hansı bir tehlike gözlənilir. Sırf bu baxımdan da bir daha güç strukturlarına müraciət edərək bildirirəm ki, mənim və zərər çəkmişlərin təhlükəsini təmin etsinlər. Fərhad Əhmədovun o məbləği ödəməyə gücü var və ya yoxdur, mən onu dəqiq deyə bilmərəm, çünki mən Fərhad Əhmədovun pulunu saymıram. Amma mətbuatdan bildiyim qədərindən o pulu ödəməyə onun gücü çatır, çünki o puldan qat-qat artığını daha əvvəl qeyd elədiyim kimi müxtəlif audit yoxlama şirkətlərinə ödəyib və o işləri yoxlatdırıbdır. Bu o deməkdir ki, yəni adamın kifayət qədər belə deyək, pulu var, o pulları ödəyə bilər. Və mən bir şey də buradan çatdırıram. Biz Fərhad Əhmədovdan yardım və ya nəsə istəmirik. Biz dediyim, mənlə bərabər orada çalışan bütün insanlar, usta, fəhlə, material təminatçısı, nəqliyyat, logistika ilə məşğul olan insanların hamısını deyirəm. Biz Fərhad Əhmədovdan zəhmətimizin haqqını istəyirik. Yəni, Fərhad Əhmədov tərəfindən, onun şirkətləri tərəfindən qəsb edilmiş haqlarımızı istəyirik. Qafarov Allahverdi Cabbaroğlu. Mən də 2018-ci ildə dostlarım tərəfindən yəni çağırış gəldi ki, belə bir iş var. İsmail rayon Kürtmaşı kəndində Fərhad Əhmədova aid bir yerdir, orada işləmək lazımdır. Mən həqiqətən sözü düzü Fərhad Əhmədovu tanımırdım deyə bir internetdə axtarış verdim. Normal bir şeylər çıxdı haqqında, xeyriyyəçi, nə bilim, nə. Və mən də qoşuldum həmin dəstəyə, getdim orada işləməyə. İşlərimiz normal idi, yəni gecə gündüz demədən, 50 dərəcə istilikdə, yağışda, suda, qarda, yəni işləməyə biz başladıq. Və o formada çətin bir vaxtda biz o işlərimizi vaxtı-vaxtında təhvil verdik və işlərimizin yaxşı olduğuna görə bizi dəvət elədilər Fərhad Əhmədovun Göyçayda Pot kəndində əlavə bir yeri vardı. Biz getdik, orada da işimizi gördük. Yəni mən deyə bilərəm ki, o internetdə mən araşdırdığım Fərhad Əhmədovdan bugünə qədər mən həmin yəni Fərhad Əhmədovun söhbəti getmir. Çünki orada yazılan başqa bir şeydir. Mən gördüyüm başqa bir Fərhad Əhmədovdur. Yəni onunla onun əlaqəsi çox belə bir fərqlidir. Yəni 2019-un aprel ayında biz işimizi qurtardıq. Dedilər ki, bəs şeydir, siz nədəsə səhvlik eləyibsiniz, bilmirəm, qiymətdəmi, nədəmi? Yoxlama gəlməlidir ki, sizin pulunuz verilsin. Dedik, problem yoxdur. Çağırdılar, gəldi yoxlama. Hər yoxlamada 2-3 ay vaxt çəkir. 4 dənə Azərbaycandan yoxlamalar göndərdilər özləri, auditlər. Yoxladılar və auditlər qərara gəldi ki, bu pul verilməlidir. Bu pul verilməlidir. Fərhad Əhmədov bunu da yəni qəbul eləmədi. Dedi, yox, onlar da səhv qərar verir. Mən özümün auditini Rusiyadan göndərəcəm və bu belə də oldu. Biz yenə də narazılıq eləmədik, dedik ki, göndərin gəlsin, yoxlasınlar. Rusiyadan da gələn özünün şəxsi auditi gəldi, yoxladı. Yəni orada onlar da qərar verdi ki, bu cəmaatın pulu verilməlidir. Və o verilməlidir, bu verilməlidir. 3 ilə yaxındır ki, biz yəni gözləyirik. Yəni bu qərara gəldi ki, tabi biz hər yerə şikayətimizi eləyək. Özləri deyəndə biz indi sözün açığı Fərhad Əhmədova gedib çata bilmirik. Onun elçiləridir bu yəni söhbət eləyənlər. Onun işçilərindən Asifdir, Zahid müəllimdir. Yəni mən tanıdıqlarım deyirəm. Zahid Əliyev Göyçay rayonu Potu kəndində Fərhad Əhmədovun rezidensiyasındakı nümayəndədir və Aznarda tikinti işlərinə cavabdeh şəxsdir. Asif İsmailov İsmail rayonunun Kürtmaşı kəndində yerləşən kənd MMC-nin direktoru da oradakı nümayəndəsidir. Nail Şahverdiyev Fərhad Əhmədovun hüquqşünasıdır, hüquqi təmsilçisidir. Ondan sonra Bəylər Abbasov Fərhad Əhmədovun təhlükəsizlik məsələlərinə cavabdeh olan şəxsdir və son olaylarda da onun
belə deyək də, aktivliyi hiss olunur. Yəni o şəhər, böhtan və məkirli planların həyata keçirilməsində birbaşa aktiv olan şəxsdir. Fərhad Əhmədovun özünə şəxsən müraciətlər olunubdur, yəni mail adresinə göndərilibdir yazılı müraciətlər və o yazılı müraciətlərə də onun nümayəndələri tərəfindən cavablar gəlibdir. Həmin o cavablara da biz tərəfindən yenə cavablar verilib. Ondan sonra audit təyin olunubdur 4 dəfə, bir dəfə də Rusiyadan özü gətirmiş olduğu auditdir. Yəni, bütün bu müraciətlərə baxmayaraq məsələ öz həllini tapmır. Onların müxtəlif bəhanələr olub. Gah deyiblər ki, aramızda müqavilə yoxdur. Lakin sonradan da məlum oldu ki, arada müqavilə olmasa belə razılaşma var. Və audit rəyləri də onu göstərdi ki, həqiqətən bu insanlar tərəfindən bu işlər bu həcmdə görülüb. Ondan sonra keyfiyyət məsələsinə gəldilər ki, yox, keyfiyyətsiz iş görülüb. Audit yoxlama onu da gəldi, yoxladı. Nə keyfiyyətsiz işlər var isə, onlar ümumi məbləğdən çıxılandan sonra yerdə qalan 295.383 ABŞ dolları məbləğində pul 3 ildir ki ödənmir və ödənməməyinə də hər hansı bir səbəb gətirilmir. Və mən eşitdiyim qədər, bildiyim qədərindən, yəni bunu tam olaraq iddia eləyə bilmərəm, çünki orada olmamışam, amma eşitdiyim, bildiyim budur. Fərhad Əhmədov deyir ki, onlar məndən heç nə ala bilməzlər. Çünki aramızda müqavilə yoxdur və salam, yəni məsələ hal-hazırda belədir. Biz də bir daha deyirəm, təkrar edirik, əllərimizdə olan yazışmalar onu göstərir ki, bu insanlar həqiqətən orada iştirak ediblər, orada işləyiblər. Audit rəyləri, Nail Şahverdiyevin göndərmiş olduğu, yəni hüquqi nümayəndənin göndərmiş olduğu məktublar, imzalanmış aktlar, Fərhad Əhmədovun nümayəndələri, rəsmi nümayəndələrinin görülmüş işlərə dair, alınmış pullara, qalıq pullara dair imzalanmış olduğu aktlar bir daha onu sübut edir ki, həqiqətən də o işlər orada görülübdür, həqiqətən də o insanlar tərəfindən orada o işlər görülübdür. Yaxşı, belə bir sual yaranır. Əgər görülməyibdirsə, bir həftə 10 gün bundan qabaq İsmaili rayon Kürdümaşı kəndində olan, sakinləri olan bir qrup insana hansılar ki, onlar Fərhad Əhmədovun obyektlərində işləyib, onlara o pullar niyə verilibdir? Niyə o pullar verilibdir? Üstəlik də yenə də saxtakarlıq eləyərək o qəbizlərdə, mən kütləvi informasiya vasitələrinə göndərmişəm o məlumatı, qəbizlərdə yazıldığına görə güya ki, Nəriman Qarayev o insanları işlədib, Nəriman Qarayev onların pulunu verə bilmir, onun əvəzində Fərhad Əhmədov Nəriman Qarayevin əvəzində o pulları ödəyir. Nəriman Qarayev ilə həmin insanların arasında heç bir iş münasibəti yoxdur, olmayıbdır, nə şifahi, nə yazılı şəkildə bütün iş münasibətləri o insanlardan Fərhad Əhmədovun şirkətləri arasında olub. Nəriman Qarayev sadəcə olaraq bir belə deyək, təklif olunan memarlıq həllərinin konstruktoru kimi orada fəaliyyət göstəribdir, orada qeyri-adi konstruksiyaların müəllifi şəxsən mənəm və Fərhad Əhmədovun da istəyi bizdən, şəxsən məndən istəyi o idi ki, o konstruksiyaların həyata keçirilməsində, ərsəyə gəlməsində mən özüm şəxsən nəzarət edim və buna görə də mənə hansısa bir mükafat nəzərdə tutulmuşdu. Özü dedi ki, axırda mən sizin mükafatı verəcəm. O mükafat da verilməyibdi, o mükafatı bir tərəfə qoyaq, heç ustaların pulu verilməyib. Fərhad Əhmədova mən yazmış olduğum məktubda da qeyd etmişəm ki, çox-çox üzr istəyirəm, yəni ifadəmə görə ki, mənə verəcəyiniz, nəzərdə tutmuş olduğunuz mükafata tüpürüm, mən o mükafatı istəmirəm, amma o ustaların, o işçilərin pulları verilməlidir. Çünki o ustalar, işçilər orada gecə gündüz istidə, soyuqda, yağışda palatka çəkərək işləyib, vaxtı-vaxtında yüksək keyfiyyətlə qeyri-adi işlər təhvil veriblər. Orada olan şəxslərin hamısı da təsdiq edə bilər ki, Azərbaycan ustaları doğrudan da dünya miqyaslı işlər həyata keçirib, qeyri-adi işlər görüb orada. Hətta Fərhad Əhmədov öz şəxsi Facebook profilində orada görülmüş işləri pəhpəhləyərək, qürurlanaraq, ona buna göstərib İtalyanlar, Qazax, Rus və s. digər millətlərə göstərərək qürurlanırdı ki, baxın, Azərbaycanlı ustalar, fəhlələr, işçilər necə bir belə deyək, memarlıq həlləri ortaya qoyublar. Yəni, mən son olaraq bir daha Fərhad Əhmədova üzümü tutub deyirəm, Fərhad Əhmədov, yaşlı başlı axsaqqal adamsan, papağını qoy qarşına, yaxşı-yaxşı fikirləş. Bu insanların haqqını yemək olmaz. Bu insanların mübarizəsi sona qədər davam eləyəcək.
axırıncı qəpik sizdən alınana qədər, haqqımız alınana qədər bu mübarizə davam edəcək. İstəsəniz müxtəlif variantda kimlərəsə, hansısa sənədlərə yalan məlumat dolu sənədlər imzalatdırsanız da, şər atsanız da, hansısa məkirli planları qurmuş olsanız belə, bu mübarizə sonuna kimi davam edəcək. Və sizin eləmiş olduğunuz o məkirli planlar, mən sizə 100% garantiya verirəm. O planlar elə sizin öz başınıza gələcək. Çünki biz iki şeyə güvənirik. Bir dövlətimizə güvənirik, bir Allahımıza güvənirik. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.